Daxili İşlər Nazirliyi Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən əllərdə qanunsuz saxlanılan odlu silah sursatın aşkar edilməsi istiqamətində bir neçə uğurlu əməliyyat tədbiri həyata keçirilib. Bu barədə reporta Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, baş idarəyə Bərdə rayon sakini, əvvəllər məhkum olunmuş Xəyyam Musazadənin yaşadığı evdə qanunsuz olaraq silah sursat gizlətməsi barədə əməliyyat məlumatı daxil olub, keçirilən təxirə salınmaz tədbir nəticəsində həmin şəxs rayon ərazisində tutulub. Onun Bərdə rayonu Şorəlli kəndində yaşadığı evə baxış zamanı bir ədəd Kalaşnikov markalı avtomat, həmin silaha məxsus bir ədəd daraq və 3 ədəd patron aşkar olunaraq götürülüb. Həyata keçirilən daha bir tədbir zamanı isə Şamaxı rayon sakini Amil Tağıyev üzərində qanunsuz olaraq odlu silah gəzdirməkdə şübhəli bilindiyi üçün Bakı-Şamaxı yolunun 16-cı kilometrliyində baş idarə əməkdaşları tərəfindən saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman bir ədəd Makarov tipli tapança, bir ədəd sandıqça və 5 ədəd patron aşkar olunaraq götürülüb. Faktlarla bağlı baş idarədə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, Xəyyam Musazadə və Amil Tağıyev barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, istintaq tədbirləri davam etdirilir.